Şeyx Məmməd Xiyabanı kimin qəhrəmanları vardı Azərbaycanın. Təqribən 79 il qabaq o qiyam elədi. O qiyam eləyib istibdadın əlindən, sıxıntı, boğuntu hökumətinin əlindən Azərbaycanı ayırdı. Onu da bu Təbrizdə ikiyüzlülüklə, Rus ordusunun işbirliyi ilə və Tehranın istibdadı hökumətinin ikiyüzlülüyü ilə, hilələri ilə onu da öldürtdürdülər. Nərdivan üstünə salıb, at qatıra bağlayıb bu Təbrizin xiyabanlarına sürüklədilər. Yara yenə dərinləşdi, yəni qan süzülür Azərbaycan yarasından. Pişəvəri 1300, bizim 1324-25-imizdə o qiyam elədi. Yəni bu Təbrizdən parlament seçkilərinə yazıldı, deputat getdi, bunun etibarnaməsini ləğv elədilər, etibarnamə buna vermədilər, bu qeydli gəldi və yenə Azərbaycan qiyam eləyib və bir 6 ay, 1 il müddətində bu Azərbaycan yenə İrandan ayrılır. Bu millət özü ayrılır, yəni millətin balaları. Milletin balaları, Seyləqanı kimi balaları və buna oxşar balaları qalxıblar, dahi qoxmurlar, diskinmirlər, ühmürlər, şəxs mənfəətlərini içiblər, danışırlar, müsahibə edirlər, mübarizə edirlər, tutulurlar, xəstə olurlar, şəxs mənfəətləri ayaq altına qoyulur və bala-bala milli mənfəətlərimiz güclənir. Yəni, gedirik ki, milli mənfəətlərimizi gücləndirib və onları qoruya bilək, sahab ola bilək onlardır. Bir haqq qail olmalıdır, bir haqq verməlidir, hamısını bir gözə görməlidir. Yaxşı, muntaha, mən burada özüm, ailəm, şəhrim, 30 milyon millətim bütün varlığı ilə batmaq halındadır. Mənim millətimin tarixi təhrif olub bu İranda. Mənim millətimin dili məhv olmaq halındadır. Mən əgər bu cür türkü danışa bilirəm, illər boyu zəhmət çəkmişəm ki, bu türkü danışa bilirəm. Bu türkünü sizin burada ustandarız, fərmandarız, idarə məsulları, dövlət istəyə danışa bilməz. Məncə, and içilib. Şah zamanında and içilmişdi, indi and içilib. Ki, Azərbaycanın 30 milyon milləti özlüğündən çıxmalıdır. Yəni, öz dilindən, öz musiqisindən, öz sazından, öz bayatılarından, öz kültüründən, öz varlığından, öz geçmişindən silkələməlidir. Və bu fastlaşmalıdır. Biz bunun qabağını dayanacaq. Biz and içmişik. İndi yox, illər boyudur. Şərəf və namusumuza. O, Ərsalan balamı da, Həmzə balamı da, ailəmin hamısında. Mənətaylar çoxdur bu Təbrizdə. Qurban verəcəyik, bütün varlığımız qalsın. Yəni, biz yanmasaq, millətimizin varlığı yanacaq. Biz yanacaq ki, millətimizin varlığı yanmasın. Və bunlar çox çiçikdilər, bu istemarçılar ki, bizi uda bilələr, bizi yiyə bilələr. Biz qalmış olan boğazında ya bizi salmalıdırlar eşiyə, yəni boğazlarından çıxartmalıdırlar, bizim haqlarımızı verməlidirlər, ya verməsələr boğularlar. Biz bu 30 milyon insanın haqlarını qoruyacaq. Biz bu 30 milyon insanın haqlarını, bəşər haqları konvansiyonu çərçivəsində istirik. Şərəfli millətlər öz bayrağının altında yaşar. Şərəfsiz millətlər ölcə bayrağının altında sığınar. Şərəfli millətlər öz bayrağının altında yaşamalıdır.